Prezident və xanımından məsciddən nümunəvə atdım. Xəbərimizə keçməzdən öncə kanalımıza abunə olmağı, videolarımızı bəyənib paylaşaraq bizə dəstək olmağı unutmayın. İndi isə keçək xəbərimizə. Xəbər verdiyimiz kimi bugün Prezident İlham Əliyev və 1-ci Vitse Prezident Mehriban Əliyevə işğaldan azad edilmiş Ağdam şəhərində olublar. Dövlət başçısı və xanımı səfər zamanı Ağdamın Cümə Məscidində ziyarət ediblər. Ziyarət zamanı xüsusi bir məqam diqqətdən yayınmayıb. Belə ki, İlham Əliyev ilə Mehriban Əliyeva məscidə daxil olarkən ayaqqabılarını çıxarıblar. Düzdür, bu dini qaydalara görə atılan doğru addımlardır. Ancaq məsələ burasındadır ki, 27 il işğal altında qalan şəhər məscidi erməni barbarları tərəfindən dağıdılıb, içi sökülüb. Mənfur düşmənin bu addımı İslam dininə qarşı törədilmiş barbarlıqdan başqa bir şey deyil. Bu dəfəki mənzərə isə tamam fərqlidir. Dövlət başçısı ilə xanımı xalçaları sökülmüş içərisi toz torpaq olan məscidə ayaqyalın daxil olmaqla İslam dininə və tarixi dini abidələrə ehtiramını, hörmətini bir daha nümayiş etdiriblər. Ermənistandan fərqli olaraq Azərbaycan tolerant ölkədir və burada dini ayrı seçkilik edilmir. Bütün dinlərə hörmətlə yanaşılır. Elə bunun məntiqi nəticəsidir ki, Bakı şəhərinin mərkəzində Azərbaycan dövlət tərəfindən erməni kilsəsi bərpa edilib və insanların sərbəst istifadəsinə verilib. Maddi mədəni irsə dəyər verilməsi, tarixi dini abidələrimizin o cümlədən kilsə, sinagogların bərpa və yenidən qurulması Azərbaycan dövlətinin bu sahədə həyata keçirdiyi siyasətin tərkibi hissəsidir. Bundan başqa dövlət səviyyəsində bəyan edilib ki, işğaldan azad edilən ərazilərdə qalan xristiyan dininə aid kilsələr, abidələr qorunub saxlanacaq. Statın sonu.